cəsədləriylə azadlıq toxumu əkənlərin övladları, nəvələri bugün müstəqil Azərbaycanın müstəqil vətəndaşlarıdır. Bu deməkdir ki, xalqımız miras qoymağı da bacarır, miras qalanı qorumağı da. Bu torpağı qanı bahasına qoruyanları unutsaq, vətən bizi bağışlamaz. Babayev Nazim Abbasoğlu 7 fevral 1975-ci ildə Salyan rayonunun Aydıngün kəndində dünyaya gəlib. Orta təhsilini başa vurduqdan sonra əmək fəaliyyətinə başlayıb. 1993-cü ildə Milli Ordu sıralarına qoşulub. O, Füzuli, Tərtər bölgələrində gedən döyüşlərdə şücayəti ilə seçilirdi. Ateşkəsin ardından 1995-ci ilin mart ayında dövlətçiliyimizə zərbə endirmək istəyən qüvvələr yenidən fəallaşdı. Milli ordumuzun mətin iradəsi sayəsində təhlükə sovuşdu. Dövlət çevrilişinə cəhd edən qüvvələrin zərərsizləşdirilməsində Nazim Babayevin də xidmətləri var idi. Amma bu şücayət ona canı bahasına başa gəldi. Azərbaycan Respublikası Prezidentinin 4 aprel 1995-ci il tarixli 307 saylı fərmanı ilə Babayev Nazim Abbasoğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilib. Salyan şəhərindəki küçələrdən biri onun adını daşıyır. Salyan şəhər parkında büstü qoyulub.